Gəlir deyir ki, Qumarbaz 100 manat Bir uzur. dənə 100 manat tapır, deyir bu səfər udacam. Bir dənə 10 da uduzur. Bir dənə 1000 manat tapır, deyir bu səfər udacam, 10 da uduzur. Nə bilim 5000 tapır, deyir udacam, 3000 tapır, qardaş əldə eləyə bilmir heç nə. Nəticə yoxdur. Ay sağ ol. Qumarı bir nəfər odur. Bir oynamayan, bir də oynadan bura. Vəssalam abi. Qumarda başqa heç kim qalib gəlmir. Ay sağ ol. Qumar asılılığı. Dünyada. Mən bir dənə valideyn gəlir bizə. Mhm. Oğlun yerləşdirir, alkoqolizmin əziyyət çəkir. Mənə deyir ki, məsəl üçün də sağ Allah bala, mənim oğlumu deyir narkomanların yanında olmasın da. Mən gülürəm, deyirəm ay əmi, sən başına dön. Sənin oğlun bu gün ən axırıncı o adam gedir. Hə, sən sağlam düşüncədə olmayan bu gün sənin oğlundur. Bu bir. İkinci növbədə deyirəm, birinci növbədə gəlir iqramaniya, qumar asılılığı. İkinci gəlir alkoqolizm. Üçüncü narkomaniya gəlir, həm deyirəm. Biz fikirləşdik o narkomaniya bunların içində ən salamat variantıdır. Demirəm yaxşı şeydir. Əlbəttə ki, prosta ən salamatıdır da bildin Tez necə bura. qəbullanır ki, mən Tez qəbullanır, rahat deyir ki, tamam mən çökmüşəm də, mən qəbul eləmişəm, qoş mən problemim var. Bacaramıram.